İndoneziya BMT Baş Assambleyası, həmçinin İslam Əməkdaşlıq Təşkilatı qoşulmama hərəkatının qəbul etdiyi dəstək xarakterli qətnamələrə həmişə qoşulub və Azərbaycanın haqq işini dəstəkləyib. Prezident İlham Əliyev İndoneziyanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfri Hildi Hamidin etimadnaməsini qəbul edərkən belə deyib, dövlət başçısı münaqişə zamanı İndoneziya hökumətinin Azərbaycana dəstəyini ifadə etdiyini və Azərbaycanın bunu yüksək qiymətləndirdiyini bildirib. Welcome. We are grateful for that. This is a demonstration of solidarity. Biz indi irəliyə baxmalıyıq. Azərbaycan öz ərazilərini azad etdikdən və ərazi bütövlüyünü bərpa etdikdən sonra iqtisadi əməkdaşlıq üçün böyük imkanlar var. Həmçinin işğaldan azad olunmuş torpaqlarda da. Biz planlaşdırdığımız müxtəlif layihələri icra etmək, həmçinin birliyimizi nümayiş etdirmək üçün İndoneziya şirkətlərini tərəfdaşlarımız, podratçılarımız qismində görmək istəyirik. Bu bizim planımızdır. Sizə burada xoş vaxt keçirməyi çox fəal iş arzuluyuram. Çünki ölkələrimizi bir-birinə daha da yaxınlaşdırmaq üçün iqtisadi sahədə çoxlu işlər görülməlidir. Əminəm ki, sizin Azərbaycandakı fəaliyyətiniz zamanı biz yaxşı irəliləyiş görəcəyik. We'll see good progress during the time of your presence in Azerbaijan.